Fatiha. Hə. Gülçöhrə xanım, sonuncu xəbərdarlığımı eləyirəm sizə. Bir dəqiqə. Ya susacaqsınız, ya da studiyanı tərk eləyəcəksiniz. Bir məsəl var. Atalar misalı var. Ətlə dırnağın arasına girmək olmaz. İcazə verin, Sevinç xanım. Yəni, öz atası ilə, o Nəsibə Zeynalova deyir, icazə ver, deyir, şeydən bir dodaq-dodağa tərpəşdirim. Yəni, qoy bir vəkil qalıb bir yanda. O 5 dəfə, inan, mən başım, mən valla bu dəqiqə yıxılacam, təzikim qalxıb, mənim yaşım çox deyib, baxma. Allah haqqı, sənin kimi arvadım olsa, mən 2 dəqiqənin içində ölərəm. Allahın da olsun. Hə, mikrofona, mikrofona Sevinç xanım. İstəyirəm, gəl. Yüqo gəlsin, gəl. O əfiqrana inanma ki, inan. O tərbiyyəsiz qadına inanma ki, inan. Mən xaric edirəm, gəl gedəyim bizə. Sən gəl bura. Gəl gedək bizə. Mən sənə çox istəyirəm. Otur, Sevinç xanım, otur orada onun yanında, otur. Otur, otur, otur atan yanında. Biz sənə neynəmişik? Gəl, gəl, sənə dörd tərəf alan yaxşıdır. Mən sənə çox istəyirəm. Danış. Niyə? Akşi demir, dün evlatlar, evladın gəlib də. Atan neyini, bir sənə çıx, bir atın burada. Otur, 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 sakin. Atan neyini sənə çıx, maksimum alma cavabı. Bir dənə nədir, atamsan da. Yox, necə, dünyaya gəl. Anam gətirin, mənə anam baxın. Həftəbacar danışma. Həftəbacar danışma. Ata, ata sən üçün bir otaq 7-də alıb. Asəl cümdür susda! Ata, ata bir yerdə... Ay ata, nə qardaşlarım pis olmuyum, nə bacım, nə mən pis olmamışam. Gəl gedəyim bizə. Bir dəqə deyəm, sən kimsə nə məsəni mırdası betim görmək istəmirəm. Niyə görmək? Neyləmişik ki sənə? Mən sizdən bir xaricdim var. Hə, balonla danış. Gör, bir dənə o əmək kitabını getirsin ki, görüm, harada işləyib bu. Bir. Kim? Məni tip işləyəm. Ay aqsaqqal, qurban olum sənə, əyəqin altında ölüm. Bu sənin balon, deyib. Mən sənə çox istəyirəm. Balon, balon, balon. Ayran mələdi. Balondur. Bu mənə düşmandır bunlar. Bu sənin balondur. Öyrədib də, xanım öyrədib, bu əfilan öyrədib onu. Mən xaric edirəm. O qadın deyil, o bir anamı da ürəyini patlattı. Bax, 100 minə gəncəkdə evi çatır. Həşrat meyə qulaq var. Mənim qardaşlarım da yaxşıdır, bacım da yaxşıdır. Sən necə bizim anamın ürəyini patlattın sən? Az sakit dur da. Mənim anamın ürəyini patlattın, indi evlatlarımı istəyirsə. Aqsaqqal, sənə bir söz deyim, sizin gözləriniz necə oxşayır bir-birinə? Sifət qurduqsunuz necə oxşayır bir-birlərinə? Valla, balondur, gəlib də, nə olar ki? Tanımaq istəyəm birə. Yaxşı, ged üçü gün qal, birinci... Mən balamı eləməmsən ki, kiminsə balasını eləməmsən ki, öz balaları o eləmsən də düzdür. İndi də bu boyda qızın gəlib, bax onun üzündən gül tökülür, nə olar? Onu da bəxtə alınmayıb, nə olsun ki, hamı da olur da elə bir şey. Atanı maskaraya qoyubam. Atanı niyə necəməsin? Maskaraya. Olub keçib də, valla, həyatda hər şey olur. Biz sənə evlatlarınıq. Bax, sabah, İraq-İraq, sən ölsün, yenə də bu evlatların səni yaxın duracaq. İnan mənə. Görürsünüz, görürsünüz. Ha, sən necə duracaqsan yaxın? Necə balaları onlara deyəcək? İlham əlim, bu xanım öyrədir onu. Gülçöhrə öyrədir, evə görə. Otur. Bunlar mənə düşmandır. Öləndə də... Az nə düşman? Ay, balam, bayadır, bir mikrofon deyir. Ölmüş və gəlməsin bunlar. İlham əlim, axırıncı dəfə deyirəm ki, o xanım onu, o xanım öyrədir onu. Mən xaiş edirəm, atamı görsünüz, atam bizə qarşı dönüb.
Nə oldu? 4 dənə evladı, evlad pis olduğuna, 4 dənə evladı pis oldu. Fərat, təbiyyəsən nədir? 4 evladı heç vaxt öldüb də pis ola bilməz. Dərman, dərman vermişlər, öldürmüşlər az qalıb. Acıb yoxsa çəkmişlər, deyə sən Allah. Ona görə uzun yaşayır. Çəkmişlər. Onu da öldürsəydə 80 yaşı var. Bax, çəkmişlər. Gelib Aşqabada qaynı ilə, onun qardaşı ilə anası Aşqabada gedmişdir. Hə, nə olsun? Qardan bilir, bu qardan bilir. Bilirsən, tarixçəni hamısı bilir. Yalandan uydurur, bu ondan yaxşı bilir. Sənə ev lazımdır. Sənə ev lazımdır. Sənə heç kim vermeyecek. Düşür, məhkəmə ilə düşürmə. Ev vermeyecek. Düşür, hə? Ev, ev, mən öz köyün evimdə onu saxlamışam. Mənim anamın qoru patları orada. Demirsən, mənim evim var. Hə? Demirsən, mənim evim var. Hə, var, köyünə deyim. Deyirsən ki, mən də dul idim. Deyirlər ki, ərin yoxdur. Ərin də var, nə olsun? Hə, var. Neyirsə, evi balaları var da. Nə balalar? Balaların evi var da mı? Nə? Hə. Nə, necə? Var da evi. Açam, mən bilmiyorum. Bak, bir dəqiqə, bak, bir dəqiqə. Sən bir şey. Bak, sənin evladın yok. Bir şey yok. Ey, neyini sən evi? Ha, onlar qol çekmişler məhkəmədə ki, biz evladın. Anam bütün her şeyini. Evi aparıcılar özlerinden. Əbə, sən aparacaqsan? Mən də aparmayacam, heç kim aparmayacaq. Hə, oda deyilirsən. Aparmayacaq. Mən atamı çox istəyirəm, mən atamı çox istəyirəm. Hə, evə görüşürsən. Evə görüşürsən, davay, gel gidə. Görüşürsən, qarışır bu, qarışır. Qarışma da, otur, atabala özləri bilər, otur. Atam onun 55 yaşı var, ey onun. Kimin, nə olsun 55 yaşı var? 60 yaşım var, atam da. Qanun da, hələ bir dəqə deyəm. Lab Seymonun 70 yaşı olsun. Onun da 80. Atanın yaşı yoxdur. Yaxşı. Ata istəyir, nə olur olsun. Atanı bu yaşa çatdıran mən olmuşam. Necə yalı bu yaşa çatdıran? Kim ha mənim, kim gəlib ki, evə görə gəlib bura. 2006-cı ildə. Bəlkə sən böyüdmüsən qucağında. 2006-cı ildə mən olmuşam. Ay, hanım. Bu görürsün. İmkandı, imkandı. Evi altın evə su dolu. Aksi. Ali məhkəmə. Aferin. Tamam, gəldi bura. Aksi. Aksi. Tamam, gəldi. Aksi. Aksi. Nə də olsa da heç kim səni məhkəmədə. Məhkəmədə hər şey sənin vicdanın. Atayı zəhərləmək istəyir atanı. Aparmış evinə. Evinə. Ya vətə canım, nə nə. Əlbəttə, bu bilmir ki, evə görə nələr deyir. Evlat da atanı zəhərləyər, biz atanızı çox sevirik. Gəl ayaqda, gəl gedək. Gel, gel burada. Nə istəyirsən? Sən burada sürəcəksən. Dördün, yox, dörd dənə evladın pis oldu sənə. Sevinç xanım. Mən istəyirəm atabala danışsın. Bax, ata, bala. Gücünü xanımı çıxartdım. 200. Atabala aydınlaşdırın. O mənim övlatdan. O nakör, demirəm. Gəl gedək evimizə, gəl gedək. Demirəm, yer gir. Zəfər, o bura gəlsə səni öldürəcəm. Mən 3 dəfə var, nisə yatmışam ürəklə. Bu qız, bizə nə edəyim? Gedib və məqsudda da 6 dəfə su dolu. Ali məhkəmə aparır. Nə istəyirsən bu ata? Sən de mənim evimi düzəlmişəm. Bu evi də verim, nə olsun, o da qalırsan. 3 otaq aldım sənə üçün. Ay Allah. Mən ev istəmirəm, apar onu dükon arxasına da. Atam bizi ilə geçsin qalsın. Biz atamızı istəyirik, biz ev istəmirəm mən. Gəl gədə mənlə qalın. Ay bala, onsuz da qurban olum, sənə ev eşik balalarındır da. Amma ay kişi, sənə bir söz deyim. Gəl belə deyək, sənin elə bir vaxtındır ki, valla səni evladdan başqa heç kim yanmayacaq. Evladın pisinə də qurban olum, atanın pisinə də qurban olum. Ətlə dırnağın arasına girən o tilişkə var, onu dartıb çıxardırlar. Amma ətlə dırnağın arasında heç kim mani ola bilməz. Gəl sən balaların yanına, bax, bu boyda qızın gəlib. Sən gücürən boyuna bax. Oğlumu öyrədir ki, arxonda mən deyəmişəm. Kim deyir? Bax, bu sevinç. Yox, yox. 100 mindən Allahın adıysın. Hə. Məni, deyirəm ki, qay qızım, mən maşınımı dədim baxsağımda, mən belə köməkdən... Eləyərlər, kömək eləyəcəklər. İlham mənim, atamın səsi var, qadın onu döymüşdü, qadın onu döymüşdü. Allah qədər. Mənə zəng elədi, dedi ki, dedim ki, çıx ginə, qadın qoymadı onu. Atamın səsi də durur məndə. Döymüşdü atamı, atamı qorxudur o qadın. O qadın neyniyibsə, atam bizə qarşı dönmür. Anca fikirləri evdir. Küçölə xanım döyüb sizi. Döyüb. Gedin qonşulardan soruşun. Mənə zəng eləmişdi ki, Gülçöyrə səsi də var atamın. Subut var. Bəli, səsi var atamın ki, mənə deyir, gəl götür. İlham bəy. Bu evi həkim gecədir mənim adıma. Əgər, qulaq, bir dəqiqə sakit olun.
Hər yaxşı, sakit. Gülsərə, bir dəqiqə, Gülsərə, bir dəqiqə sakit ol. Əgər, əgər Allah eləməmiş, qaz sızması nəticəsində sabahları o ev partlasa, yerlə yeksən olsa, heç kim bu kişinin dalıcına gəlməyəcək, o arvadın dalıcına gəlməyəcək, bu da anasının, atasında. Ha, bəsdirin, ayıbdır, bir, bir bağlaca özünüzə gəlin. Ha, siz nətər, biz niyə belə olduq? Axı, belə deyildi, ey biz. Biz belə deyildi, niyə belə olduq biz? Nəyə görə? Deyirəm də, o ev, əgər, mənim də evim partlaya bilər. Düz deyirsiniz, canlarsın məni, valla ev, eşi, hamısı boş şeydir, ata. Gəl, gidək bizə. Boş olsaydı, burada olmazdı. Görüşürüz önlədim. Mən əlimdən gələni elədim. Sən evlatlığı eləyirsən. Mən elədim, valla. Hamı da görür ki, evlat gəlirsən. Kim indi baxır, valla, mən Seviz xanım, Seviz xanım, sizin atanız bu duruma niyə düşdü? Ama bugün niyə ona görə ki, Gülçöhrəyə görə. Gülçöhrə, Gülçöhrə. Seviz xanım, Seviz xanım bura gəlib. Şirbala kişi gəlib atasına sahib çıxmaq üçün. Bəli. Gəlib. Mən burada necə deyim? Yox, yox, yox. Ay Şirbala. Mikrofon yaxın. Onu Gülçöhrə qoymayacaq. Gülçöhrə yiyirəm sana. Belə qızıyım mən. Burada Şirbala. Şirinbala. Ay Şirinbala. Bir dəqiqə mənə qulaq. Getmirsən, qardaşım, getmə də. Amma daha elə çobu təhqir eləmə. Sənin belindən gələn qızı, sənin belindən gələn evladdır. Get, rədd ol burdan. Əşi, elə demə də. Alı, mənim başıma öyrək. Kişilər elə söz demir, qardaşım, sən mənlə danışırsan. Mən ataya tutdurur, deyə bu, heç nəyə. Ataya tutdurur, o qaldı evdə. O qaldı evdə, ağzımı açdırma mənim də. Ay, indi səhvi başa düşüb, əşirin, bala düşüb. Başqa vaxtı kişilikdən, lotluqdan, cahillikdən danışırsan. İndi sən qadın xəylan milyonların qarşısında etsən, rədd ol burdan, belə ol, helə ol. Ayıb deyil. Bu pul yerinə qoyub. Ala, qoyuldu, qutar, deyinə ki, getmirəm evə. Artıq əsir söz danışma. Artıq əsir söz danışma. Qulaq asanlar var, balacalar var, kiçiklər var, ağsaqqallar var. Ey, 6 dəfə tutulub. Nəvələrin anasıdır. Sütla sütlaq edəcək bunlar. Sən də gəlib danıdı, deyinə getmirəm, da qızım, getmirəm, və səlam, və səlam. Artıq əsir söz təhqir eləyir sanadır. Mən hazır olsun, bir dənə köməkliyim lazım, İvan mən. Bu evi deyə deyməzə. 6 torpaqdır, 9 otaqdır, mənim adımdadır. Ev almışsan, anam alıb evi, anamın atası alıb evi. Yaxşı, gəlin, anan da rəhmətə getdi, patlıqlar da kəsdi. Yaxşı, bu vəkilə icazə verim, danışsın. Yaxşı, bu günləri kim yaşayır o evdə, kim yaşayır, Sevinç xanım, kim yaşayır o evdə? Qardaşım. İki qardaşın ailələri ilə, düzdür. İndi siz oğlanlarınızı evdən atıb, o evi satdırıb, onları çöldə qoymaq istəyirsiniz. Ev vermiş, ayrı vermişəm, İlham mənim, gəl baxasan. 80 kvadratda qalır. İlham mənim, sual verir atana ki, niyə belə eləyir ki? Nə qədər evlatlar pis olsa, o qadına görə belə eləyir. Sevinç xan, əvvəlcə sizə sual verəcəm. Bəli. Mən bacım, atanızın iddiası budur ki, qardaşlarınız güya birləşiblər, atanın dediyinə görə. Güya onun qabırqasını sındırıblar, nəvələri gəlib olur. Düzgün deyil, yalan deyil. Atam həmişə qardaşımı maysin, bilmirəm nədir, niyə görə, Gülçöhrəyə görə. Həmişə şər atır ki, o qardaşımı polislərə çəkdirir. Valla, utanırıq biz. Valla, ata, utanırıq, eləmə belə. Günahdır, valla, qardaşımın günahı olmaya-olmaya. Sən gedib, günah deyək, Quran haqqı. Valla, qardaşımın günahı olmaya-olmaya çəkdirir polislərə. Polislərə çəkdirir, nəvələrini biabır eləyir, utanır. 10 yaşında uşaqları biabır eləyir. Deyir ki, deyir ki, hə. Görürsünüz? Yəni, o yedə otur orada. Görürsünüz, Gülçöhrə, Gülçöhrə idarə edir. Deyir ki, deyir ki, sizin qardaşınız, atanız iddia edir ki, qardaşınız narkotik ayırdaçısıdır. Yalan deyir, mənim qardaşım işləyir dövlət işindədir. Mən yalan deyə bir qardaşım, düzgün danışım, yalan sözünü istifadə eləməyim. Düzgün danış da ata, nə olar? Xahiş eləyirəm. O sənin... Sənin düşmənin deyirik, biz. Biz sənin evlatlarına. Mən bilirəm. Sən bilmirsən. Mən bilirəm. Gəl, gedə, belə nədir? Az göz yoxsa sivəsən, gözündən gəlir. Dörd evlat pis ola bilər. İlham əmə, mən sual verirəm. Hiç olmasa dördü. Dördündən birini bu ata sevmir. Gülçöhrə, Gülçöhrə fikirləşir Gülçöhrəni. Ata, mənim adına keçir. Mənim evimə, evə ehtiyacım yoxdur.
bu gülçörə, gülçörə bunu aparır polislərə. Gülçörə hər yerə yazılar yazır. Bu gülçörəni qonşulardan gedin soruşun. Qonşulardan soruşun, görün ki, bu qonşular gülçörə haqqında nə deyəcəklər? Gülçörə mənim anamın ürəyini partlatdı. Tərbiyəsiz. Ay, utan, utan, günahdır. Heç kim özü ilə heç nə aparmır. Sevinç xanım, Sevinç xanım, siz zamanında biləndə ki, sizin atanızla bu Gülçörənin münasibəti var. Bəli. Niyə qabağını almadınız? Biz dedik ki, getdik evlərinə, anam sağ idi onda. Dedik ki, bizi biabır eləmə. İndi 4 dənə uşaq atamımızın adını daşıyırıq da. Getdik, yalvardıq, yalvardıq, qapını açmadılar. Elə oldu, elə olmadı. Qapını gəldik, döydük, döydük. Atam dedi, çıxın. Gedin, mən getmirəm. Hə, dedin, nətər oldu, deyil. Görürsünüz, düzgünü. Sən kimsən mənə deyəsən ki, dur burada. Xahiş edirəm. Eşdirsən, tərbiyəsi, boğmuş həyatı yaşayan. Qonşulardan soruşun bunu. Qonşulardan soruşun, görün bu kimdir. Səndən tanıyırsın, hep dün hər gün. Mənimlə danışar. Allaha şükür ki, üzümə hər yerdə nədir? Ay Allah şükür. Sən bu ev üstündə, bu ev üstündə bu oyunları otur sakin. İlham müəllim, necə vaxtınızı alırlar? Necə nədir? Bu 80 yaşında kişidən istifadə eləyir bu qadın. Bağın yox idi. Görürsünüz, ya, bu ya buna danış. Polisə demişdi ki, polisə. Otur da, otur da. Sən, otur danış. Səni şərləyəcəm, səni şərləyəcəm. Polisə de, Noxanıda, Noxanıda polisə şərləmək istəyirdi ki, gedə bilirsiniz. Gizlədmişdi, bilməm, peçdi, neysə, gizlədmişdi, yalma. Gülçörə xanım, elə xırda şey danışırsın. Polisə demişdi ki, sən oğlanmışsan. Bu belə adamdır, şərsür adamdır. Zəhmət olmasa, deyəmin. Qonşuları tanıyır, qonşuları tanıyır. O qız var, otur bu an. Otur, otur, mərhət olmasın. Nigar xanıma, Nigar xanıma söz verin. Nigar xanım, mikrofonu bir dənə Nigar xanıma ötürün. Ay millət, ay millət. Bir dənə mikrofon verin Nigar xanıma. İlham hamının mikrofonları bağlansın. Oğlum iki dəfə bizim bayrağımızı qaldırıb. İki qat dünya çempionudur, respublika çempionudur. Mənim oğlumu, bu xanımı gedin qonşularda tanıyın da. Qonşulardan soruşun. Gedəcəyik, qonşular da yanına gedəcəyik. Polisiyə girmişdi, polisiyə girmişdi deməli. Bu səni öldürəcək, axıra çıxacaq. Valla bu səni axıra çıxacaq. Otur, ay gör. Ay Gülçörə xanım. Otur, otur. 3 yaşında dedi, sütunu çıxarın. Bunu mənə zəhmət olmasın. Bunu mənə, qoy atabala danışsa da Gülçörə xanım. Niyə atabala dönüyor? 11 ilə gəldə. Sən doğmusan onu. Sən doğmusan? Mən doğmamışam, mənim o anası. Öləndə də mənim üçün. Ay bala, balasıdır da. Bala, atası balasıdır da. Bir anama su verməyib. Sən, anam sənə görə ölüb, bilirsən. Xahiş edirəm. Bir dəqiqə, bir dəqiqə. Ay, yaxşı. Bir dəqiqə, Sevinç xanım. Bir dəqiqə, sakin. Bir dəqiqə, bir dəqiqə. Maşallah, maşallah. Siz də danışırsınız. Bir dəqiqə baxın da. Hara gedirsiniz? Da, vəkil. Vəkilimiz danışsın, vəkilimiz. Vəkilimiz, vəkilimiz. Ay, qız oturdu. Hə, nə olar ki, bir kişi üç dəqiqə darba saxlayar. Eyb yoxdur. Hə, nə olar ki? A, 11 otaqdır, 11 də arvada asa, hər özə bir otaq bəssi. Sakit dur. Hə. Vəkilə icazə verir. Vəkil danışsın. Deyən, deyən, hələ bir dəqiqə deyən. Vəkil da. Mən heç kimə protiv gedmirəm. Mən haqqına danışıram hər şeyi. Bir dəqiqə. İndi qanun... Xanımın üstünə niyə düşürsünüz ki? Mən Gülçörə xanıma deyirəm ki, sakit dur. 12 yaşında qızı, oğlu başa zorlayıb.
xahiş edirəm, xahiş edirəm. Bircə dəqiqə hamınız vəkilə qulaq asın. Bir də icazə verin. Kim danısa mikrofonu alacaq əlində. Əvvəla mən nəyi soruşmaq istəyirəm? Siz bayaq çıxdınız ki, mənim uşaqlarım atıblar, gediblər, baxmırlar, itirmirlər, axtarmırlar. İndi bax qızınız gəlib. Deyir ki, ata gəl. Gedək. Yəni, bir dənə o biyaqki nə idi, indiki nədir? Mənə bir dənə buna aydınlığı gətirin. Yəni, doğrudan mənə müəmmalı qalır. Dərman vermişlər mənə. Ölüm. Allah. Atamı özü tez öldürmək istəyir bu gülçörə. Evə sahib istəyir, elə bir ev düşəcək buna. Ayda, yəni, məqsədiniz nədir? Məqsədiniz nə idi bura çıxmağa? Ay, ev tikdirmişsən məhzun. Yox, o deyirəm ki, kimsə sən öy tikdirmişsən, öy üç otaq aldıq sən üçün. Başqa bir qürəyəndən, bir otağı yetkidə aldıq, iki dəqiqə, başqa bir bağışladıq. Hələ, utanmıyorsan da utana zübət var. Ev yoxdur, atandır, atandır. Utana zübət var səndə. Atandır, valla, mən gülçörüyə görə bu qədər evlatlarından döndərə bilərsən hayata. Evlatlarından döndərirsən. Atanı ələ sağlısın. Sən hansını? Kimin? Hansı ki, hamısı örgədirsən. Dörd nəfər pis ola bilər. Şantaj edir. Dörd dənə evlat pis ola bilər. Hala necə dörd? Ata. Sən oy, bir dənə gülçörüyə gör, qorxursan ondan. Oyna vurur mən, oğlum. Ondan qorxursan bu hərəkət edir. Bax, ağışdı. İnan Allah. Yalan deyir, mənim qardaşlarım heç vaxt ona qarşı olur. Bizi, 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 adını çəkmə, hə, vur, düzgün danışmır, düzgün danışmır. Söndürür, dağdır. Olanı dağdır. Bax, gələrsin bir dənə çəkərsin. Gələcək, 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 qonşulardan da soruşacaq. Bəli, bəli, yox. Hamısını, hamısını soruşacaq. Ayş edirəm sizdə. Çörəkinin qonşularından soruşun. Artı dərəcədə. Gev xalqın qonşunun bu firması, adı Mamətdir. İki dənə şirinlə bu, deyişirin bana. Ay, ay, sizə bir söz deyim, mən sizə bir söz deyim. Sizin 80 yaşınız var, bugün məni kimlərə öyüd verən vaxtınıza. Bəli. Amma mən sizə bir söz deyim. Mənim də uşağım evdə bunu vırırsındırır, onu vırırsındırır. Sevinç xan, bir dəqiqə də xahiş edirəm, bax. Mənim məsələn, siz elə bir söz danışırsınız ki, mənim uşağım nəmin kimin bu firnasıdır, nəmin kimin təkərin patladı. Bu uşaq söhbətidir. Atabalanla, atabala münasibətin pozmağa argument deyil bu. Atabala münasibətlərin körləməğa gərək böyük bir faktor olsun. Yəni, bu, nə bunu elədi, onu elədi, uşağın biri pis oldu, ikisi pis oldu, üçü pis oldu, biri yaxşı olmadı, dördü də pis olur. Atanı tutturur, deyə yazatdı, yasabaldı, aparəsi məhkəməsində. Sən onunla iş olmasın, nə olsun, yezdəsin, özü bilər. Atam olsun. Olar keçmişdə qaldı. Üç otaq, yetdədə bir otaq, hər şey çəkdir, indi doğuşturak o da qalır. İndi həmin bağı da mənim yoldaşım. 1 milyona satıb atabaq var. Bax, qulaq az, qulaq az. Övladın da eləmişsən də. Övladın da da. İndi, bax sən, bir ata kimi. Bəli. Nə istəyirsən, istəyir nədir? Mən istəyir ki, məndən uzaqlaşdır. Elə övlətlərim yox, nakör uşaqlardır bunlar. Hə, yaxşı, uzaqlaşdır. Uzaqlaşdır, mən bölgədi. Yaxşı, yaxşı, bir dəqiqə, bir dəqiqə. Yaxşı, bir dəqiqə, bir dəqiqə. Sənin 80 yaşın var. Bəli, bəli. Bu günləri heç kim bilmir başına nə gələcək. Mən heç bilmirəm ki, bir saatdan sonra öləcəm ya qalacam. Gəl, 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 gəl. Sevinç xan, bir dəqiqə. Yaxşı, tutalım ki, sənin başına bir iş gəldi, hə? Və sən o tikdirdiyiniz, əzab, əziyyət çəkdirdiyiniz, o xoş günlər, yoldaşınla xoş günlər keçirdiyin o evlər. Yoldaşımın adına keçirdiyiniz. Kimin? Görürsünüz, burada faktı da, faktı bu. Çox əziyyəti məni. Niyə gülçəyən adına? Niyə nəvənin birinin adına yox? Valla, qanunda, qanunda. Mən hüquqşünasa sual verirəm. Türkiyədə, Türkiyədə. Ümumiyyətlə, 60 yaşından keçəndə həkimlər ekspert təşkil edir ki, akıl gedir. Ona görə bunun aklından istifadə eləyir, xahiş edirəm. Həkim ekspertlər təşkil eləsin. Türkiyə varmışım, mən nədir, bunun aklı üstündə deyil. Deyil. Mənim qardaşımı evsiz qoymaq istəyir, o bir qardaşımı evsiz qoymaq istəyir. Uşaqları evsiz qoymaq istəyir. O qanun yəni bizdə yoxdur. Da, da, yaşa, yaşa görə belə bir şey yoxdur ki. Doğrudan, əgər doğrudan yaşlıdan nəsə psixoloji bir şey varsa, ailə üzvləri müraciət edib müəyyən edə bilər. Amma burada qanun belə normativ yoxdur. 80 yaşında kişinin, məsələn, bir söz də mən deyim, qızım. Sevinç qızım, qoy bir söz də mən deyim. O kişi deyir, sən mə qızım olmayıbsan, atan deyiləm. Sən də deyibsən ki, sən bizə ata olmayıbsan.
bunlar ev söhbətidir, burada eləmək. Bəli, Gülçöyrənin söhbətidir. Sənin nə var? Yox, atam demədi, burada demədi ha onu. Niyə dedim, mən demədim ki, yox, belə valideyn, dedim, anamız bizə atalıq eləyib. Ümumiyyətlə, ana ilə atam bir yerdə yaşayıbdır, sən deyirsən ev qoyub, elə o. Ana ev qoymur ki, ata ilə bir yerdə qoyar. Yox, atam, təhcən, anamın atası gilə alıb o evi. Nəsə də atanla bir yerdə yaşayırdı, ona bir otaq düşürdü. Babam alıb o evi. Nəsə, qızım, bir sənə nə var? Bəli. Atan da emosional olubdu. Biraz cana, heç-heç danışma. Bu övladlar səndir. Bax, mən bir söz deyim, indi o Gülçöyrə var, o sənin gözə işıqda olsa, bunlar qədər olan dəyəli. Bəli. Sən biraz cana, yaxşı pişirirək, ona da sahib çıx, mən demirəm sahib çıxma. Uşaqları rədd eləmə, ay kişi. Düzdür. Uşaqları rədd eləmə. Biz onun canını, biz valla çox istəyirik. Uşaq olmayıb, ne bunlar? Uşaq olmayıb. Daha indiyə kim olmayıbsa qutardı da, daha sən. Mikrofonu, mikrofon, mikrofon yaxın tut. Ayşədirəm. Niyə görə bizdən üz döndərib? Gülçöyrəyə görə üz döndərib. Bu yoxunluğunda dövrə bu. Bura biraz, qızım, bura biraz tövsiyə yeridir. Bura məhkəmə deyil. 100 minə, 100 minə. Biz tövsiyə eləyirik. Sən yenə özün bilərsən. Mən burada tövsiyə eləyirəm. Mən 46 il müəllim işləmişəm. Əməkdar müəlliməm, sənə bir yol göstərirəm. Yox, deyirəm ki, maşını tövsiyə eləyirəm mən. Bəli, buyurun. Mən tövsiyə eləyirəm, bura tövsiyə yeridir. Deyirik ki, belə, can deməklə candan can əksik olmur. Gedin, mehriban olun, ay ki, mən, mənim 9 yaşımda atam rəhmətə getdi. Mən bağışla. Mən atamın 59 yaşında gedib sən. Mən bir dəqiqə, Şirin Bala kişi. Sevinç xanım, Sevinç xanım, Şirin Bala kişi, bir az sakit olun. Hər şey, eşidirsən. Ay qardaş, Şirin Bala kişi. Bəli. Bir dəqiqə, bu millətin qarşısında. Sevinç xanım, siz əyləşin. Sevinç xanım, Sevinç xanım. Bilirsən nə təhlük, gülməli. Bir dəqiqə icazə verin sözümüzü deyək də, oturmuşuq burada biz tamaşa, ya tamaşanı eləyirlər. Bu millət tamaşa eləyini gör, sabah kommentlərdə nələr yazacaqlar. Bugün varıq, sabah yoxdur. Bir dəqiqə qulaq asın. Sevinç xanım. Bəli. Bax, əzizim, oturmuşdun orada, deyirdin ki, bu kişi bizə atalıq eləməyib. Düzdür. Qulaq as. İndi yapışmışsan ki, dur gedəyvə, mən səni çox istəyirəm. Eləməyib atalıq sənə. Kako, bir dəqiqə qulaq as mənə. Atabala olmuşsunuz, hər nə olmuşsunuz, indi düşmən kimi danışırsınız. Ruslar deyir ki, kakoy privet, takoy jı atvet. Başa düşdün. İndi sən ona niyə aparsan evə? Ona görə ki, bir tamaşa mən indi nə atsın? Bir dəqiqə icazə ver. Əgər sənə atalıq eləməyibsə, sən indi aparıb ona evladlıq eləmək istəyirsən. İndi atam var, bugün var, sabah yoxdur. İndi qulaq as da, bir dəqiqə. Canaşır mənim, deyirsiniz, qoy, sol, qoy, mən fikrimi qutarım. Xanım, qoy, mən fikrimi qutarım sonra. Şirin Bala ki, o evin nə qədər qiyməti olar? Atamdır da, atmayacam ki, atamın adını daşıyıram mən. Da, indiyə qədər atmışsan da. Necə, atam bizi atıb, biz atamın. O atıb sizi, axır ki, ayrı-ayrı yaşam. Evin nə qədər qiyməti olar? 200 min. Yo, yo, 200 min. 200 min, ev olmaq. Valla, 600 torpaqdır. İki nə, iki mərtəbədir. Harada yerləşir ev? Bir dəqiqə, 60-70 min eləməz o ev. Orası oldu. Bir dəqiqədə 200 minə ev çətin olar. Heç vaxt, olmaz. Heç vaxt, o yüzden çalaşdı. İndi mənə çəni, pay. İndi qulaq as. Bir dəqiqə qulaq as da, o evdə yaşayan var indi. Bəli. Yaşayan var. Hə, iki oğlu yaşayır, ailələri, nəvələri. Bir dənə çıxış yolu, iki dənə çıxış yolu var. Ya məhkəmə, bir dəqiqə, satın, bölüşdürün, qutarsın, geçsin, nə qırırsın? Vermişəm, bölünüb də. Nəyi böldün? Bu, evi vermişəm. Cavanşir mənim, bu xanım hər verilişə çıxardır atamı. İstifadə edir bundan. Ay, Sevinç xanım. Evə görə. Sevinç xanım. Bəli. Bir qulaq as da. Cavanşir mənim, sahib çıxırlar da, atalarına sahib çıxırlar. Bir qulaq as, siz xanımdan yapışmayın, xanım, xanım, əgər atan xanım istəməsə, xanım güclə gəlib atan əlindən tub aparan deyil. Atan xanımı istəyir. Başa düşürsən, sən bunu başa düşməlisən. Atan xanım deyib yapışır. Atan xanımı istəyir də, sən onu güclə ondan ayıra bilməyəcəksən. Mümkün deyil. Başa düşürsünüz. Deyirsən ki, dur gedə, sənin atan xanımdan ötəri sizin hamınızın üstündən xətt çəkir. Onda bizi biabır eləməsin də, çıxıb studiyalara. İndi çıxıbdır. Biabır eləyir
Yox, bir abur eləmək, nə bir abur? Dursuq, getdim, vəssalam, deyin, xudafiz, mən getdim. Ay, səndə utanaz evet var. Görürsün, İlham əlimin sözünlə mən gəlmişəm. Bəli, bir abur, sənə bravo, bəs başqa vaxtın mentalitet deyirsiniz, hansı mentalitetdən danışırsınız? Kimdən gedirsən? Gülçöyrünə, yoxsa Səadətlə, qızuna, yoxsa oruna. Vəssalam, budur söhbət. Bax, sənə soruyorum, kimdən gedirsən? Mən gedirəm, bir də sizdən xaricim var. Ay, sağ ol. Süt gələrsin, baxarsın, seçilər nə günə qoyub. İki mərtəbəyə qalxmağa. Tutacaq ki, ikinci mərtəbəyə çıxa bilməyir. Hələ, ay, Səadət xanım, bu fikri desin də. Əşi, bu kim payına nə düşür, verin, qoy çıxsın yetin. Alın, mənim güvərim mənim. Qoy fikri desin də. Yaşlı kişidir, qoy fikri desin də. İlham əlim. Cavaşır müəllim. Övladları sahib çıxır də kişiyə. Deyir ki, bir çıxarış getirir. Atamıza baxmağa. Qardaşım, kişiyə indi hamı sahib çıxacaq. Kişinin 82 yaşı var, bugün WhatsApp-a yoxdur. Evə kişiyən kişi nə pul istəyir, versin, nə bir dəqiqə, verişimiz qutarır, bir dəqiqə. Kimdən getmək istəyirsən, bunu inan, yoxsa qızınla? Bu həyat yoldaşımla. Əz tamaşaçılar, o da sənin qızındır da. O da sənin qızındır da. Yo, yo, o qızınızı eləməyin, mən tuturur de bu. Əşi, nə olsun qızla, atabala, anabala, sizə xayş edirəm, ayıqan müəllim. Şəxsiyyətli dünyanı görür. Övladlarınızı atırsınız onda. Sizin 200-ü də psixologa göstərəcəm. Psixologa, elə belə söhbət eləyəcək. Narahat olmayın, narahat olmayın. Hə, onda... Mən bir dər sizinlə xayşım var, gələrsən, baxasın. Çəkiləri ikinci mənim, tutacağın sınıq-sınıq eləyir. Mənə bura düşmə, vermişəm də, əşrət qıvadıram. Valla, sizə bir söz deyəm.